Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. 30 ailədən ibarət növbəti köç kərvanı bugün paytaxtın Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Mən 44 günlük vətən müharibəsində iştirak eləmişəm və oraları çox gəzmişəm. Acıya acıya, ağrıya ağrıya gəzmişəm oraları. Artıq o hisslər məndən gedibdi. Bu mərhələdə Füzuli şəhərinə ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdən ibarət daha 30 ailə 106 nəfər yola salındı. Onlar böyük sevinç və coşqu hissi ilə doğma torpaqlarına qayıdırlar. 27 il mən oradan aralanmışam da önce. 96'da mən təxris olmuşam. O gündən bugünə gözləyirdik. Bugünkü günə arzularım olub ki, mən qayıdacağım. Çox fəxr eləyirik ki, bugünkü günə gedirik Füzuliyə. Çox sevinirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin ki, o torpaqları canı bahasına, qanı bahasına aldılar. Qazilərimizə can sağlığı versin. Mənim sevincimin həddi hüdudu yoxdur. Biz o torpaqlara qayıdırıq. Xatırladaq ki, bununla da Füzuli şəhərinə cəmi 440 ailə, yəni 1625 nəfərin daimi məskunlaşması təmin edildi. Fidan Səfər Üzeyir Ağayev, Space Xəbər.